Sizin xəbəriniz var ki, bu təxminən də oyunlar çıxardır. Dünən evi satıb. Duman yeri, yeganə, bunların bir dənə evi var idi. Heç olmasa başlarını salmışdılar o evə. Dünən xəbər gəldi, qonşular deyir ki, qız gəlir təxminən. Adam gətirib, 22 min qiyməti olan ev. Onu da iş adamı yazığı gəlmişdi, vermişdi ya onlara. 22 min elə bil ki, adam pulu verib, demək bunların evləri düşüb plana. Fikir verin. Mən neçə yüz min, 500 min, 600 min pulu verdilər buna, bu qıza. Ki, köçün buradan. 200 min dedilər. Bunlar köçdülər, həmin pulu bu qız başına daş saldı 600 minin. Sonra təzdən gəldi iş adamı yanına yalvardı ki, bəs anası ki, biz qalmışıq küçədə. İş adamı, yaxşı adam olub. Hər kimsə Allah ömür versin ona. Ürəyə ağrıyıb. Amma 600 min verib bunlara evlərin pulunu. Ondan sonra adamın ürəyə ağrıdı. Bir vətəndaşın evi də kənarda olub. Amma onu alıblar, 22 min də pul veriblər. Başa düşürsən, həmin şirkət 22 min əlavə verdiyi evi vermişdi bunlara ki, yığışın orada, küçədə qalmayın. Bəli. Dünən də bu gedib, adam gətirib, evi satıb, təzə adam oturub onların evində, bilmirik neçə yaşam. Şimdi bunlar harada qalır? Mən bilmirəm, mən bilmirəm. Anası harada idi, anası dilini baxdı, mən bilmirəm. Ana da yarımcan, nə bilmirəm, orada problemlər çox oldu. Axır ki,